Turana qılıncdan daha kəskin ulu qüvvət, yalnız mədəniyyət, mədəniyyət, mədəniyyət. Hüseyn Cavid. Güneyli quzeyli Azərbaycanımızı ailə birliyi ilə bütövləşdirən Turan sevdalıları soyuq iqlimli Kanadada İpistə Azərbaycan Mədəniyyət Mərkəzi yaradan Böyük Məhəmməd Hadinin qardaş nəvəsi Yusif Savalan dəfələrlə Azərbaycan milli geyimləri müasir dəbdə müsabiqə yarışlarının qalibi olmuş Nazna Sadıxova və onların övladları artıq Torontoda milli rəqsləri doğma ana dilində bədii qiraətləri ilə kifayət qədər məşhurlaşan Dəniz və Ayaz Savalanlar Turanın qonaqlarıdır. Mən bugün çox sevinirəm ki, Azərbaycan televiziyasının efirindən, Turan proqramından, verilişindən bütün Azərbaycana salam deyirəm. Yusif Savalan əslində Hadi, Məhəmməd Hadi ailəsindən, qardaşının nəvəsiyəm, kökümüz Şamaxıdan və özüm Təbrizdə anadan olmuşam və hal-hazırda Toronto şəhərində Kanadada yaşıram. Azərbaycan İncəsənət üzrə Kanada Cəmiyyətinin sədri və orada dəyişik musiqi qrupları İpək Yolu deməli Kamerun Orkestrin qurucusu İsmail Hacıyev orada dirijorluq elədi və Adil Bəbirov orada böyük bəstəkarımız orada ondan əməkdaşlığımız olub və başqa-başqa sənətkarlarla bu yəni fəaliyyətləri, musiqi fəaliyyətlərimizi istər Təbriz ansamblında, istər Təbriz rəqs ansamblında uzaqdan da olsa biz onlara həmişə dəstək olmuşuq və fəaliyyətlərimiz davam edir və ümidimiz var ki, daha da güclü səsi yaymaqda olaq Azərbaycanın və Türk dünyasının birliyinə istiqamətdə. Gözəlliklər çoxdur, amma mənə Bakının gözəllikləri daha isti gəlir, daha şirin gəlir. Bakı çünki vətəndir, vətən mənim üçün hər şeydir, baxmayaraq ki, mən xaricdə yaşayıram. Hərdən elə azərbaycanlılar görürsünüz ki, ya başqa bir digər millətlər, elə bir ki, alışırlar, artıq özlərinə Kanadalı deyirlər, amma mən heç vaxt özümə Kanadalı demirəm və mən elə gəlir ki, buna haqqım da yoxdur, çünki məni bu Azərbaycan, bu vətən yetişdirib mənə təhsil verib, mən burada boy atmışam, burada böyümüşəm və bununla da fəxr edirəm. Xaricdə də azərbaycanlı olduğum üçün həmişə fəxr edirəm. Hər bir adam özü vətəni təmsil eləməlidir, simbolu olmalıdır. Təbriz bütün Türk dünyanın, yəni o dörd yolun kəsişməsindədir. Güney ilə Quzeyin birləşməsi bizim ən böyük istəyimiz, tarixi diləyimiz o birləşsə, bütün bu Türk dünyası olduğu bu hamısı artıq bir parça olacaq. Və o Təbriz orada o kəsişmə nöqtəsidir. Kökümüzü unutsaq artıq o budaqların faydası yoxdur, budaqları kəsərlər. Biz o kökü saxlamalıyıq ki, kökümüz nədir? Kanada elə bir dövlətdir ki, çox millətli bir dövlətdir. Yəni Kanada qurulanda artıq bütün başqa-başqa ölkələrdən gələn insanların sayəsində qurulub. 150 ildə nə yaradıblar? 150 ildə də yəni dövlət kimi qurulub və hər bir millət orada. Əgər yığışıb bir cəmiyyət, bir diaspora yaratmaq istəyirsə, Kanada dövləti də onlara kömək eləyir. Amma əvvəlcə gərək özümüz özümüzə kömək eləyək, müəyyən miqdarda bir say yığılsın və onlar heç vaxt öz köməklərindən əsirgəmirlər. Əgər görürlər ki, bir dövlət, bir millət əgər doğrudan da yığışıb, öz milli mədəniyyətlərini göstərmək istəyirlər, onlara bir yer lazımdır, dövlət bunu təmənnasız verir. Yetər ki, iş görün. Yetər ki, siz iş görün. Mən elə bilirdim ki, uşaqlar xaricdə gələcək, yəni ki, ancaq ingilis dilində danışacaqlar, yəni ki, belə. Siz təsəvvürsünüz ki, onlar birinci sinifə, hətta orada deyirlər, bağça, birinci sinifdən əvvəl iki sinif gedirlər. Hətta o siniflər başlayanda evə hər zaman onlar bir məktub göndərirlər. Deyirlər ki, deməli, bu məktəblər var ki, şənbə məktəbləri, ora gedib öz dillərinizdə, uşaqlarınızı hər gün, ana dilinizdə də ora gedə bilərsiniz. Və yazın. Və görün nə deyirlər, deyirlər ki, siz hər gün uşaqlarınıza kitab oxuyun, birinci növbədə də ana dilinizdə oxuyun. Bunu Kanada dövləti deyir. Və orada əgər bir Azərbaycanlı ailəsinin uşağı Azərbaycanca danışmırsa, o onun öz günahıdır. 2009-da biz Kanadada Azərbaycan İncəsənət üzrə cəmiyyətini qurmuşuq. Mən sədri olaraq.
bizim Jonathan Delgado var. O cəddi Qubalı olub, Azərbaycanlı olub, Amerikalıdır. Və bir başqa dostumuz ki, Güneylidir, musiqi fəaliyyəti var, Muxtar. Muxtar Nobəli, o da Güneydəndir və Kanadada yaşayır. Bu cəmiyyəti 2009-da qurmuşuq və neçə dənə yəni böyük proqramlarımız olub. Nümunəsi mən gətirmişəm, indi disklərdə göstərərəm ki, biri məsələn biz Çingiz Sadıqovun deməli 60 il səhnədə olmasını orada qutlamışıq. Sonra bir il sonrası 80 yaşını orada qutlamışıq. Mən 1999-da Torontoya köçmüşəm. Ondan qabaq Avropada olurdum, Fransada, Almaniyada, Fransada, Belçikada yaşamışam. Orada Latin Amerikan xorlarında solist olaraq və xor üzvü olaraq oxumuşam. Orada Azərbaycan yəni musiqisi və incəsənətin təbliğində çoxlu fəaliyyətimiz olub və sonra Kaliforniyada yaşamışam, orada da həmçinin fəaliyyətimiz olub və Torontoda birinci Azərbaycan Təbriz ansamblı adda musiqi, xalq musiqi alətləri ansamblını qurmuşuq, 2001-dən başladıq fəaliyyətə, sonra Azərbaycan Rəqs ansamblı da quruldu, elə eyni Təbriz adıyla ki, davamı var və indi böyük bir qrupdur. Hətta Kanadada yəni çeşidli millətlərin içində birinci yeri aldılar 2014-də. Fəaliyyətlərimizdən biri indi 2010-da, artıq 7 il bundan qabaq o olmasın bu olsun tamaşasından bir fraqment səhnələşdirdik. Mən hələ 18 yaşım var idi, 19 yaşında Təbrizdə birinci teatrı biz səhnələşdirdik. Pişəvəri zamanından türk dilində heç bir şey səhnəyə çıxmamışdı. Yəni 1945-dən siz tutun 1978-ə. Yəni o 33 ilin içində bir dənə türk dilində heç nə çıxma səhnələndirməm. Birinci biz onu səhnələşdirdik. Yəni o teatr sahəsində də həm təcrübəm var, həm marağım var. Bunları da biz hazırladıq. Hər sən ki, kiçik bir fraqment. Yəni hamı onun arxasında istədi. İndi biz istəyirik olmasın, bu olsun, ab səhnələşdirək. Və bunun dekoru lazımdır. Buna rejissor varımız da orada. Paltar üçün Naznaz xanım Sadıqova var. Çox bilirsiniz, Azərbaycan teatrı orada yaradaq. Bəli, bəli. İncəsənət aləmində həm Azərbaycanın adını, mədəniyyətini yüksətmə sahəsində yəni biz qeyri-adi bir şey görmürük, yəni belə olmalıdır. Amma çox fəaliyyət olmadığına görə bizim bir balaca bu addımımız deyəsən dəyərləndirilir və öz yerini tapır. Uşaqlar da ikisi də həm musiqi ilə, piano ilə, gitar ilə məşğuldurlar və həm də Azərbaycan rəqsin indi artıq dəvət alırlar. Belə-belə fəaliyyətlər hər halda öz nəticəsini alır, amma ki, biz bundan qat-qat çox həm potensialımız var və həm imkanlarımız var. Hər şey mübarizə istəyir, heç nəyi də demirlər ki, yaxşı oldu. Təəssüf, dünya belədir. Bunu da mən yaşaya-yaşaya öyrəşmişəm ki, insanlar təəssüf, onu səndən almaq istəyirlər. Onun üçün həyatdan tutmaqdır, ailədir, varlığındır, maldır, dünya malıdır, mənəviyyətdir. Bunların hamısına bu ağacın barını da baxmasan, bəlkə elə qonşu gəlib dərib aparacaq. Amma onlara yetişib, əzizləyib, suyuna baxıb, havasına baxıb, onları əzizləyəndən sonra təbii bir şeydir, görən heç sürət eləməz. Yəni, bu malından, uşağından, öz yurdundan bu qədər müqəyyətdir. Mən bunu ala bilərəm, heç sürət fikrin də eləməz ki, gəlsin. Amma bəli, odur ki, biz hər bir şeyə göstərməliyik ki, bu bizimdir. Əgər biz ona təmən, necə deyərlər, etinasız yanaşaq, öz ana dilimizə, öz kültürümüzə. Hə, məsələn, bayramda, biz bayramda Novruz proqramı qoymuşduq. Bir 200 nəfər orada qonağımız var idi. Bəziləri mənim qonağım kimi idi, bəziləri də bizim əməkdaşlarımızdı. Bilirlər ki, Azərbaycan sayağı Novruz nə olar, paxlavasını yiyəcəklər, şəkər burasın. Orada bəs bu Azərbaycanlığı, bu tühlüyü yaşatmaq fəqət elə sözdə deyil ki, insan sevinməlidir ki, öz xalqının rahatçılığın, firavanlığın görsün və onunla sevinsin. Mənim də olmasa deyirəm, hə, insanlar yaxşı yaşır. Onda güclü bir birlik yaranır.
dövlətçilik və millətin hakim olmağı elə bu anlamda ki mənim üçün yəni bu beləliklə anlam tapır ki, yəni bu mənanı daşır ki, insan hər bir tərəfli öz xalqınla öyünsün, onunla yaşasın, nəfəs çəksin və onun üçün yaşasın. Böyük işlər üçün aşiq olmalısan. Kimliyi yaşatmaq başqa bir şeydir. O sevgini yaşatmaq hər bir şeydə özünü göstəricisi ola bilər. İstər musiqidədir, istər mətbəxindədir, istər qəşəng bir yarpaq dolması hazırlamaqdır, bilmirəm. Hər bir yəni öz ənənəmizi, adət ənənəmizi yaşatmaq o istər istəməz insanları gələcəyinə daha bir özgüvən becərtmək istiqamətində bir lazım olan və vacib nöqtədir. Toronto şəhərində, ümumiyyətlə Kanadanın başqa şəhərlərində də fəxr ediləsi azərbaycanlılarımız çoxdur. Onlar dövlət universitetlərində dərs deyirlər. İlham müəllimdir, Nazilə xanımdır, Yıldız müəllimdir. Yeganə xanım Cəfərova özü Antalya kollecində işləyir. Yəni ki, o bu yaxınlarda mən elə onu burdan təbrik eləmək istəyirəm. Deməli, 7 məktəbin içindən seçiblər 7 müəllimin ancaq. Yəni fəxri ad veriblər, 7 müəllimindən biri də Yeganə xanım olub. Mən onu burdan da təbrik eləyirəm. Yəni belə fəxr ediləsi azərbaycanlılarımız var. Yeganə xanım bizim həm də Azərbaycan məktəbinin, Azərbaycan sinifinin müəlliməsidir. 10 ildir artıq o məktəbi o idarə edir. Əslində isə o məktəbi Nazilə xanımla Əkbər bəy Məcidov açmışdılar. Sonradan isə davam eləməyə vermişlər, yəni ötürmüşlər Yeganə xanıma. Yeganə xanım da bunu çox böyük bir zəhmətlə indiyə qədər gətirib çıxartıb. Montreal şəhərindən Rəna xanım çox fəal azərbaycanlı xanımdır. Yəni Montrealda nə qədər Azərbaycan tədbirləri, yəni o qurur özü. Yəni o xanım o qədər fədakarlıq edir bu yolda. Mən onun adını da oradan da xüsusi vurğulamaq istəyərdim. Bir dənə də Azərbaycan məktəbimiz var. Onun da müəlliməsi Kalqarıda Müsali xanım. O da Azərbaycan məktəbi, yəni sinifi yaradıb. O da orada da tələbələr gəlir. Yəni azərbaycanlı ailələrin uşaqları gəlir, orada da Azərbaycan dilini öyrənirlər. Yəni mən onların da adını böyük ehtiramla burada çəkmək istəyirəm ki, onlar da oradan çox böyük əziyyət çəkirlər bu yolda. Çox böyük fədakarlıq edirlər. Hər il orada bayraq günü keçirilir. Mayın 28-i biz gedirik, Torontoda bayraq meydanı var. Yəni Azərbaycanın bayrağını orada qaldırırıq və o bayraq başqa bir ölkənin bayraq günü olana qədər bizim bayrağımız Kanadanın Toronto şəhərinin mərkəzində dalğalanır. Mən bundan doğrudan da çox böyük fəxr edirəm. 20 yanvarı keçən xatirə gecəsində həmin musiqili bir gecə idi. Klassik musiqilər Azərbaycan bəstəkarlarından Qara Qarayevdən tutdu, Əli Səlimiyə ayrılıq mahnısı mən ifa elədim və həmin gecə ki rus tankları Bakıda nə qədər vətəndaşları bəli sənədli filmlər göstərilib və çox hamı çox razı getdi. Amma bunlar hər il ya Xocalı faciəsinə foto sərgilər falan olur. Türkiyə türklərindən bizə dayaq duran türk bayraqları və Azərbaycan bayraqlarından. Yəni bir-birimizə belə dayaq dururuq. Diaspora onu demək istərdim ki, böyük Azərbaycan diasporası qurulsun. Bütün dünyanın bütün ölkələrindən olan, necə deyim, o azərbaycanlılar birlikdə olsun, ümumiyyətlə xaricdə olan azərbaycanlılar hamı bir olsun və böyük bir diasporalarımız qurulsun, necə ki başqa millətlərim var. Ən böyük arzum budur. Vətən nə Türkiyədir türklərə, nə də Türkistan. Vətən böyük və məbəd bir ölkədir. Turan, Ziya Göyal.